Mogisalmevit, Kalvatorunda Batonevo. Salamlayıram hər birinizi, cənablar, xanımlar. Bugün 18 apreldir və növbəti iclasımız var. Gündəlik qaydada müzakirə üçün 6 məsələmiz var. İlk müzakirə edəcəyimiz məsələ Marnini Bələdiyyəsinin 2022-ci il büdcəsinin təsdiq edilməsi haqqında Marnini Bələdiyyə Məclisinin 1 dekabr 2021-ci il tarixli 41 saylı qərarına dəyişiklik daxil edilməsi barədədir. Məruzəçi cənab Vüqar Mamedovdur. Cənab Vüqar, buyurun, sizi eşidirik. Gəlin iclasa başlamazdan əvvəl Ukraynada həlak olan gürcə hərbiçiləri bir dəqiqəlik sükutla yad edək. Bilirik, problem yoxdur. Biz də planlamışdıq. Artıq məsələlərin müzakirəsinə başladığımıza görə ilk məsələni müzakirə edək. Ekim 2022-ci ilin yerli büdcəsinə yerli vəsaitlər və Yaponiya hökumətindən əldə edilmiş grant çərçivəsində dəyişiklik edilir. Nəzərinizə çatdırım ki, infrastruktur xidmətinin əməkdaşlarının işi nəticəsində Marnini Bələdiyyəsi zibil maşını almaq üçün Yaponiyadan 82.243 dollar grant alıb. Müvafiq olaraq 254.097 lari və 98 tetri olan maliyyə əməliyyatları aparılıb və tamamlanıb. Büdcədə artıq nəzərdə tutulub və iclasa müzakirə üçün göndərilib. Qalan dəyişiklikləri isə qeyri-gürcü dinli məktəblərdə gürcü dinini gücləndirmək üçün büdcəyə 37.500 lari daxil olacaq və ən azı 1500 ədəd kitab alacaq. 60.000 lari Xutor Lejbəddin kəndində içməli su şəbəkəsinin bərpası üçün nəzərdə tutulub. Uzunluğu 1800 metrdir. Alqet və Xutor Lejbəddin kəndində cari işlərin tam başa çatdırılması və əhalinin nəticə əldə etməsi üçün 64 min lari əlavə məbləğ edəsi olduq. Gözlənilməz xərclərə görə 64 min lari əlavə edilib. Diognisi kəndində də 60 min lari əlavə edilib. Sabir kənddə daxili yolların reabilitasiyası üçün 95 min lari nəzərdə tutulmuşdu, ancaq ilk növbədə içməli su şəbəkəsinin bərpa edilməsinə ehtiyac görüldü. Bundan irəli gələrək, daxili yol layihəsindən bu məbləğ çıxarılıb, içməli su şəbəkəsinin bərpası üçün əlavə edildi. 45 min lari bələdiyyənin mülkiyyətində mövcud olan kanalizasiya sistemlərinin nəzarəti üçün əlavə ediləsi oldu. Büdcə balansı üçün 320 min lari nəzarət xidmətlərindən qənayət hesabına azaldılıb. Bu dəyişiklikləri nəzərə alaraq Marnini Bələdiyyəsinin büdcəsi 254 min lari artaraq 55 milyon 560 min 40 lari oldu. Nəzərinizə çatdırım ki, büdcənin 50%-dən çoxu qeyri-maliyyə fəaliyyətinin artımı ilə bağlı maddədə nəzərdə tutulub. İnfrastruktur büdcəsinin 50%-dən çoxu infrastruktur layihələrinə ayrılıb. Cənab Amiran, mənim deyəcəklərim bunlar idi. Nəsə sualınız varsa buyurun, ünvanlaya bilərsiniz. Maşin sağlık dağını tıkınçı sırası. Onda səs verməyə keçək. Kimlər razıdır və yaxud kimlər narazıdır? Təşəkkür edirəm. Növbəti məsələyə keçid alaq. Bilin ki, iclası mən aparıram. Mən sizə dedim ki, biz iclasın sonunda nəzərdə tutmuşuq. Bilmirəm, siz həmin vaxt iclasda iştirak edirdiniz ya yox. Biz Ukrayna hadisələri ilə bağlı xüsusi iclas keçirdik və öz dəstəyimizi, həmrəy olduğumuzu xüsusi ilə göstərdik. Yad etməyə gəldikdə isə biz bunu da nəzər almışıq. Mərkəzi hökumətdən başlayaraq bütün belədiyyə məclisinin, meriyanın əməkdaşları humanitar yardımların göndərilməsi prosesinə qoşulmuşdu. Müharibədə həlak olan gənc gürcü hərbiçiləri sükutla yad etməyə gəldikdə isə
Bu bizim təbrikdə yadımızdan çıxmayıb. Əvvəlki iclasda da yad etdik və yenə də yad edəcəyik. İndi isə ikinci məsələyə keçid alaq. İkinci məsələ Marinyul Bələdiyyəsinin ümum təhsil məktəblərinin müəllimlərinin həvəsləndirilməsi qaydasının təsdiq edilməsi haqqındadır. Məruzəçi Teona Parciyani xanımdır. Buyurun Teona xanım. Bu barədə bizə ətraflı məlumat verin. Moxsenəbəli Tarbatorin Teona Fərciyan. Bu, Marinyuli Bələdiyyəsinin ümum təhsil məktəblərinin müəllimlərinin iyul və avqust ayları istisna olmaqla aylıq 50 lari ilə maliyyələşdirilməsinə aid edilən həvəsləndirmə qaydasının təsdiq edilməsi haqqındadır. Qeyd edim ki, bu qeyri-gürcü dilli məktəblərdə gürcü dili müəllimlərinin giriş haqqının maliyyələşdirilməsinə aiddir. Təxminən 140 pedaqoqdur. O müəllimlər müxtəlif məktəblərdə gürcü dilini öyrədirlər. Onlar müxtəlif rayonlardan, şəhərlərdən gəlirlər. Bu ayrılan məbləğ onların yol xərcini nəzərdə tutur. İndi isə səs verməyə keçid alaq. Kimlər razıdır və yaxud kimlər narazıdır? Təşəkkür edirəm. İndi isə keçid alaq üçüncü məsələyə. Üçüncü məsələ Marinyul Bələdiyyəsi merinin 11 aprel 2022-ci il tarixli məktubuna baxılması haqqındadır. Məruzəçi cənab Qivi Georgadzedir. Buyurun cənab Qivi. Tamarisi və Hallavarda küçələrin nömrələnməsi ilə bağlı Marinyul Bələdiyyə Məclisinin 21 dekabr 2012-ci il tarixli qərarına dəyişiklik edilməsini istəyirlər. Bildiyiniz kimi küçələrin ad verilməsi, yəni küçələrdə mövcud evlərin nömrələnməsi həyata keçirilir. İndi isə dördüncü məsələyə keçid alaq. Buyurun Qivi bəy, bu barədə ətraflı məlumat verin. Gürcüstanın Regional İnkişaf və İnfrastruktur Nazirliyinin 24 mart 2022-ci il tarixli məktubuna əsasən Marinyuli Bələdiyyəsi ərazisində Kirovka kəndi üçün indi qeyd edəcəyimiz adlar seçilib. 1-ci Rihis Piri, 2-ci Vagiskide, 3-cü Ntsvanegora, 4-cü Qorula, 5-ci Megobroba. Komissiya müzakirə etdi və 5 addan 2 adı uyğun gördü. Bunlar Ntsvanegora və Megobrobadır. Lakin bələdiyyə ərazisində mövcud olan Şamyan kəndinə Didi Şulaveri adının verilməsi üçün məktub göndərilmişdi. Coğrafi obyektlərin adları üzrə Hökumət Komissiyasının tövsiyəsinə əsasən o, Zemo Şulaveri adlandırılmalıdır. Tarixçilər və siyasətçilərdən müvafiq strukturlardan müxtəlif variantlar irəli sürülmüşdü. Ona görə ki, Sovet İttifaqının rəmzlərinin adları günümüzə qədər gəlib çatıb və mütləq dəyişdirilməlidir və tarixi adlar verilməlidir. Son variant olaraq Kirovka kəndinə Ntsvanegora və Megobroba adlar seçilib. Lakin Şamyan kəndinə isə Zemo Şulaveri adı veriləcək. Bu müvafiq xidmətə göndəriləcək və bu məsələnin müzakirəsi baş tutacaq. Sadəcə olaraq, bələdiyyə məclisinin bu adları bəyəndiyimizi bəyan etmək istədik. Bu məsələ ilə bağlı səs verməyə keçid alaq. Kimlər razıdır və yaxud kimlər narazıdır? Təşəkkür edirəm. Növbəti məsələ Marinyul Bələdiyyəsi merinin 2022-ci il 14 aprel tarixli məktubunun müzakirəsi haqqındadır. Məruzəçi cənab Qivi Georgadzedir. Buyurun cənab Qivi. Marinyuli Bələdiyyəsi ilə Gürcüstan Patriarklığı arasında 2017-ci il sentyabrın 8-də imzalanmış müqaviləyə dəyişiklik edilir. Burada dəyişiklik edilmir, sadəcə olaraq müqavilə yenilənir. Bu məsələ ilə bağlı da səs verməyə keçək. Buyurun, kimlər razıdır və yaxud kimlər narazıdır? Təşəkkür edirəm. Son məsələ isə Gürcüstanın dövlət büdcəsindən nəzərdə tutulmuş Gürcüstan regionunda həyata keçiriləcək layihələrin fondundan maliyyələşdiriləcək layihələr haqqındadır. Nəzərinizə çatdırmaq istərdik ki, Regional İnkişaf Fondundan tenderlərdən qənaətiniz var.
Bu, müxtəlif infrastruktur layihələri üçün həyata keçirilməsi üçün 250 milyon lirdir. Bu məbləğ bizə Regional İnkişaf Fondundan qalır. Bundan əlavə, biz işi vaxtında yekunlaşdırsaq, düşünürəm ki, infrastruktur layihələrinin Regional İnkişaf Fondu ilə bağlı layihələrdə işlər bugün yaxşı templə gedir. Və mən istərdim ki, Ağmışınəveli küçəsində əlavə tikinti işlər aparılsın ki, və layihə təsdiq üçün müzakirə olunsun. Burada piyada səkiləri salınıb və tam asfaltlanacaq və Rustavinin magistral yolu ilə birləşəcək. Təbii ki də yol çox əhəmiyyətlidir. Bildiyiniz kimi, müxtəlif bələdiyələrdən bazar ərazisinə avtomobillər daxil olur. Bundan irəli gələrək, düşünürəm ki, o yol düzəldilməlidir, kapitalla görünməlidir. Artıq işin yarısı görülüb. Su təzadı kanalizasiya sistemi artıq qurulaşdırılıb. Həmçinin bu yol Marniuli-Rustavi yolu ilə birləşir. Mən düşünürəm ki, çox yaxşı layihədir və dəstək lazımdır. Xahiş edirəm, əlinizi qaldıraraq kimlərin razı olduğunu bildirin. Kimlər narazıdır? Bugünkü iclas bununla da sona çatır. Batara. Öz fikrimi qeyd etməliyəm. Biz planlaşdırmışdıq, ancaq heç nə olmaz. Bizim həmkarlarımız biraz tələsib. Amma bilin ki, iclası mən aparam və gündəliyi mən müəyyən edirəm. Məncə çox əhəmiyyətlidir ki, Ukraynada həlak olan Gürcü hərbiçilərimizi bir dəqiqəlik sükutla yad edək. Siz özünüz də qeyd etdiyiniz kimi, bu siyasi partiyaların öz xeyrinə istifadə edə biləcəyi mövzu deyil. Bütün dünya Ukraynada olanlara görə narahatdır. Bizim hökumət dəfələrlə dəstək göstərdi və sonuncu addım dünən heyətin Ukraynadan qayıtması və dəstəyi təsdiqləməsi idi. Ona qədər bütün beynəlxalq səviyyədə Gürcüstan hökumət tərəfindən dəstək göstərildi. Orada uşaqlar, qadınlar, dinc sakinlər və eləcə də bizim vətəndaşlar həlak olur. Orada mübarizə aparan hərbçilərdən həlak olanların sayı 9-a çatıb və bu bizi çox narahat edir. Mən istəyirəm, özlərini fəda edən Gürcü qəhrəmanlar üçün ayağa qalxaq və bir dəqiqəlik sükut elan edək. Ablova. Gebaton, ha gitsin. Zəlzələ nəticəsində zərər görənlər üçün nə tədbir görüldü? Nə qədər müraciət almışdınız və nə qədərini təmin etdiniz? Ümumilikdə 172 müraciət almışdıq. 20 ailə ağır zərər görmüşdü. Öyrənilib quberniyyəyə göndərilib. Tezliklə sərəncam olacaq. Söz gedən ailələrə müvafiq köməklik göstəriləcək, ancaq vaxtını deyə bilmərəm. Bu ola bilsin bir həftəyə, ola bilsin 10 günə başa çatsın. Daxili yollara gəlincə, əhali yol baxımından elə də çətinlik çəkirdi. İndi isə maşınları sıradan çıxdıqda əlavə xərclər artır. Siz iş avtomobillərindən istifadə edirsiniz. Zərər görməsi sizin üçün əhəmiyyətli deyil, ancaq bu insanların əlavə xərcləri artır. Zərər görmüş yollarda bağlı necə fikirləşirsiniz? Zərər görmüş yollarla bağlı artıq şəhərdə müvəqqəti işlər görülür. İlk növbədə Candardan başlanıldı. Əhaliyə xidmət edən nəqliyyatın hərəkət etməyə çətinlik çəkdiyi hissədən. Mən marşrutkanı nəzərdə tuturam. Bundan irəli gələrək, əvvəlcə Candarın mərkəzi yolunun qaydaya salınmasına başlandı. Sonra isə işlər meydanda bir neçə küçədə həyata keçirildi.
Madnyuli şəhərinin hər bir küçəsində bərpa işləri həyata keçiriləcək. Hələ ki, müvəqqəti qaydaya salmaq işləri həyata keçirilir. Asfalt edilməyəcək. Ona görə ki, başlayan su təchizatı kanalizasiya sistemi işləri başa çatdırılmalıdır. Laşə bəy, siz yaxşı bilirsiniz ki, bu məsələ ilə bağlı dəfələrlə söhbətimiz olub. Akilik su və kanalizasiyanın qurulması işlərinə başladı. İşin yarısını yerinə yetirdilər və dayandırdılar. Bu təşkilatla bağlı araşdırma aparılır. İş məhkəməyə göndərilib. Bu işləri devam etdirəcək şirkət olan halda tenderin elan edilməsi istisna deyil. Yaxud ehtimal var ki, yenidən Akilik özü işləri tamamlasın. Bu mövzu məhkəmə prosesindədir. Bələdiyyə bu layihə üçün hələ pul ayıra bilməz. Asfalt çəkilə bilməz, çünki su və kanalizasiya sistemi qaydaya salınmalıdır. Ona qədər oraya asfalt qata çəkilməsi düzgün olmaz, çünki sonra yenidən örtülməlidir. Bu prosesə bölgə və mərkəzi quberniya qoşulub. Qeyd edim ki, biz artıq planlamışıq və merlə razılıq əldə olunub. İnin sonunda bir çox əhəmiyyətli layihəyi almağı planlayırıq. Bu, 200 min lir dəyərində layihə olacaq. Sözü gedən işlər şəhərin girişindən Rustavel və Səməd Furqun küçəsinə qədər mərkəzi küçə daxildir. İçməli sudan, kanalizasiyadan, asfaltdan, səkidən başlayaraq bütün işlər həyata keçiriləcək və çox əhəmiyyətli layihə həyata keçiriləcək. Bu, gələn üçün nəzərdə tutulub. Bu il isə biz sadəcə bu layihənin alınmasını həyata keçirəcəyik. Gələn ilin başlanğıcında artıq tender elan olunacaq və bu küçədə işlərə başlanılacaq. Mənə maraqlı olan odur ki, Marniyədə korpusların inşa olunması üçün meriyə icazə vermir. Nə səbəblə? İcazənin verilməsi nəyə görə dayandırılıb? Bu məsələlər birbaşa meriyə ilə əlaqəlidir. Sizi cavab maraqlandırırsa, rəsmi şəkildə meriyə müraciət edin və cavab alacaqsınız. İndi bir də cavab verə bilmərəm. Bununla bağlı mən sizə cavab verə bilmərəm. Meriyə dolğun cavab verməlidir. İcazələr dayandırılmayıb. Tikinti ilə bağlı ərizələr gəlib, ancaq meyarlara uyğun deyil. Bəzisinin ərazisi yetərli deyil, bəzisinin sənədləri qaydasında deyil. Konkret hansı korpusdan söhbət gedir? Onu qeyd et. Laşa, deməli sən bilmirsən hansı korpusdan gedir söhbət, ümumi danışırsan. Sən bələdiyyə məclisinin iclasında müzakirəyə məsələ qaldırırsan ki, biz korpuslara əlavə tikinti üçün icazə vermirik. Ancaq özün də bilmirsən, söhbət hansı korpusdan gedir. Mənə dəqiq konkret korpusu de. Siz özünüz bilmirsiniz hansı korpusdur. Gəl belə razılaşaq. Mənə nə adı, nə korpusu maraqlı deyil. Rəsmi şəkildə meriyyəyə müraciət et və cavabı da alacaqsınız. İclas bununla da başa çatdı. Çox sağ olun. Yazılı şəkildə bizə müraciət edin. Bu,